Salam, hörmətli tələbələr. Sizinlə bugünkü mövzumuz uşaqlıq boyunu xərçəngi haqqında olacaqdır. Uşaqlıq boyunu xərçənginin iki cür xəstəliyi var. İnvaziv olmayan xəstəlikləri və invaziv xəstəliyi. Bizim bugünkü dərsimiz uşaqlıq boyunu invaziv xəstəliyindən uşaqlıq boyunu xərçənginə həsr olunur və her zamanki kimi dersimizin planı epidemiyologiyası ile başlayacak ve prognozdan bitecektir. İndi ise size epidemiyologiyası hakkında bazı müvacib məlumatları vereceğim. 2018-ci il Globakan datasının verdiği məlumata esasen 570 bin yeni xəstə aşkarlanmıştır. 311 bin ise dünyasın değişmiştir. İnkişaf etməkdə olan ölkələrdə çox rast gəlinən bir xəstəlikdir və yenə də o ölkələri nəzərə alaraq hər 100 min xanımdan 15 xəstələnmə görülmüşdür və hər 100 min xanımla 8,3 sayda ölüm bildirilmişdir. Dünya üzərə baxdığımızda Afrikada, Mərkəzi və Cənubi Amerikada daha çox rast gəlinən bir xəstəlikdir. Yenə də xəritəyə baxdığımızda Afrikanı görürsünüz burada. Burada isə Cənubu və Mərkəzi Amerika ölkələrini görə bilirsiniz ki, orada çox rast gəlmə tezliyi yüksəkdir. Ümumiyyətlə, ən çox rast gəlinən ginekoloji xərçəngdir. Bütün dünya üzərində baxsaq və hər iki cinsiyyətə baxdığımızda bütün xərçəng tabloları burada göstərilmişdir ki, uşaqlıq boyunu xərçəngi bütün xərçəngin 3,2 faizini say olaraq təşkil edir. Bu, rast gəlmə tezliyinə görə hesablanıb. Burada isə sadəcə qadın cinsiyyətinə baxdığımızda payını görə bilərik ki, rast gəlmə tezliyinə görə 6,6 faizi uşaqlıq boyunu xərçənginin üzərinə düşür. Ölüm törətmə nisbətinə gəlincə isə 7,5% uşaqlıq boyunu xərçənginə payına düşür. Yeri gəlmişkən qeyd edək ki, qadınlarda ən sıx ölüm törədən bədxasəli şişlər süd vəzi, ağciyər, yoğun bağırsaq bilirdiniz. Dördüncü isə uşaqlıq boyunu xərçəngi olduğunu biləsiniz. Davam edərsək epidemiologiyasında ümumiyyətlə uşaqlıq boyunu xərçəngin 75% inkişaf etməkdə olan regionlardan bildirilir. Amerikada isə uşaqlıq boyunu xərçəngi uşaqlıq cisminin və yumurtalığın xərçəngindən sonra 3-cü sırada rast gəlinən ginekoloji xərçəngdir. Bəzi müdaxilələr vardır ki, bunlardan pap smear testi biraz sonra detaylı verəcəm. Bunların tətbiqi ilə başlaması ilə əlaqədar keçdiyimiz 50 ilə baxarsaq, geriyə baxdığımızda xəstəliyin həm rast gəlmə tezliyi, həm də mortalitəsi kifayət qədər təsirlənib və aşağı düşmüşdür. Onu da bir sonraki hissəsində təkrar üzərində dayanacağız. Ümumiyyətlə, uşaqlıq boyunu xərçəngi, yumurtalıq və uşaqlıq cismi xərçəngindən fərqli olaraq daha erkən yaşlarda üzə çıxır. Ortalama yaş bu xəstəlik üçün 44-48 yaş aralığı hesablanır. Çox qısaca anatomiyasından bəhs edəcəm. Burada bilməliyik ki, uşaqlıq boyunun önündə sidik kisəsi yerləşir, arxasında düz bağırsaq yerləşir və bayır tərəfində isə sidik axarı yerləşir. Sidik axarının uşaqlıq boyunu ilə qonşuluğu istər xəstəliyin prognozunda, müalicə şəklinin seçilməsində önəmli bir faktordur və bu gedişat boyda bunun daha detayını sizə verəcəm. Qidalanmasına gəlincə uşaqlığı bilirdik, uşaqlıq arteriyası daxili qalça arteriyasının bir şaxəsidir və onun bir şaxəsi olan vaginal arteriya vasitəsilə uşaqlıq boyunun qan təchizatı təmin edilir. Uşaqlıq boyunun limfa düyünləri həm çanaq limfa düyünləri, bu yaşıllarla işarələnmişlər limfa düyünün bəhs etmək istəyir və həmçinin paraortal limfa düyünlərini də göstərir.
Bu şekilde yine bakarsanız aşağı boş vena ve aortanın etrafında olan limfa düğünleri buna parakaval, paraortal limfa düğünleri deyilir ki, uşaqlıq boynu xərçənginin regional limfa düğünleri hesab edilir. Risk amillərinə keçmədən sizə bir xatırlatma eləmək istəyirəm, əziz tələbələr. İlk başta demişdik ki, onkologiyada etiyoloji faktorlara baxdığımızda 90% xarici mühit amilləridir, 5-10% genetik faktorlardır. Bütün onkologiya üçün keçərlidir bu. Genetik meyilli olan hansı xəstəliklərdir, onları da xatırlayırsınız yəqin ki. Və xarici mühit amillərinə baxdığımızda isə burada fərqli amillər vardır. Ağırlıq payına görə diyet faktorları, xüsusən qida borusunda, mədədə bunlara toxundu, kolorektalda toxundu. Siqaret çəkmə önəmli biridir, buna da ağciyər xərçəngində, ağız boşluğu xərçəngində, qida borusunda yenə toxunduq buna. Və bir də ki, çox rast gəlinən faktorlardan bir qismi infeksiyoz səbəbləridir. Piklənmə də 10-20% ağırlıqda təşkil edir. Bu infeksiyaları keçərkən biz hansıların onkogenik olduğunu demişdik sizə. Bura hepatit B, C və herpes, kapoşu, sarkoma əlaqəsi, epşteyn barvirusundan bəhs etmişdik. Amma daha çox HPV-ni vurgulamışdır ki, insan papilloma virusudur. Bugünkü dərsimizdə uşaqlıq boynu xərçəngi ilə ən əlaqəli etiyoloji faktor insan papilloma virusu olduğu üçün bu tablonu təkrar sizə xatırlatdım. Və risk amilləri də ümumiyyətlə iki yerə bölünür. İnsan papilloma virusu ilə əlaqəli olanlar və insan papilloma virusu ilə əlaqəsi olmayan faktorlar da bölünür. Risk faktorlarının hər birinin üzərində ayrı-ayrı dayanıb izah etməyə təbii ki, vaxtımız yoxdur. Özünüz oxuya bilərsiniz. Vacib olanları mən burada vurğulayacağım. Cinsi həyata erkən başlamaq, bir neçə cinsi partneri olmaq və bir neçə cinsi partneri olan birinin partneri olmaq, cinsi yolla keçən xəstəliklərdən bir neçəsinə sahib olmaq, erkən yaşda doğum etmiş olmaq, həmçinin vulvada, vaginada daha öncə preinvaziv və invaziv karsinoma anamnezi və immunsupresiv vəziyyətlər, HIV infeksiyası, bunlar HPV ilə əlaqəli ciddi risk faktorları sayılır. HPV ilə əlaqəli olmayanlara isə sosioekonomik vəziyyət burada screening proqramı tam oturmayıb və insanların vaxtında xəstəxanaya müayinə üçün getməyə maddi durumu digər səbəblər günahlandırıla bilir. Qara dərli olmaq, oral kontraseptiv istifadəsi, siqaret çəkmək bunlar riski artıran amillərdir. Genetik amillər önəmsiz dərəcədədir, aydınlaşdırıla bilməmişdir. Və həmçinin kiminki cinsi partnerunda sünnət deyilir bizdə, circumcised olunmamış erkək faktoru varsa, bunlarda nisbətən risk faktoru sayıla bilir. İnsan papilloma virusu ümumiyyətlə uşaqlıq boynu xərçəngi ilə əlaqəsi çox yüksəkdir. Bu, bir siqaretlə ağciyər xərçəngi arasındakı əlaqədən daha qüvvətlidir, biləsiniz. Və bununla bağlı araşdırmalar artıq öz sübutunu tapmışdır. Və insan papilloma virusunun 200-ə qədər tipi var və bunlardan selikli qişanı tutan tipləri var, bir də dərini tutan tipləri var. Selikli qişanı tutan tiplər özü də iki yerə bölünür, onkogenik və qeyri-onkogenik tiplərdir. Onkogenik tiplər 16, 18, 31, 33, 35 və s. görürsünüz. Bunlar həm uşaqlıq boynunun aşağı dərəcəli zədələnmələrində, həm yüksək dərəcəli zədələnmələrində, həm də invaziv karsinomasında tapılan yüksək riskli HPV tipləridir. Və aşağı riskli HPV tipləri isə 6 və 11 sayılır ki, bunlar non-onkogenikdir, maligan transformasiya törədə bilmir.
Bunlar en çok bizim bildiğimiz zilleri türedirler. Yoluxma yollarına gelince, ümumiyyətlə cinsi yolla, horizontal yolla ve vertikal yolla geçiş bildirilmiştir. Cinsi yolla vaginal, oral, anal ilişkiler zamanı, deriden deriye kontakt zamanı, yani sekrigişan, sekrigişa kontaktı zamanda olabilir ki, bu da ki, həmin kontakt zamanı mikrosıyrıqlardan, abraziyalardan virüsün, özür istəyirəm, keçməyinə şərait yaradır. Və əsas yoluxma yolu bütün dünya üzrə seksual yoldur. İkinci yol isə horizontal, bu da ortak paylaşılan əşyalardan vesaire keçə bilir. Və bir də anadan dölə keçişdə, doğuş sırasında da ola bilər, prenatal da ola bilər. Geçiş yolları göstərilmişdir. Aşağı tipli HPV, aşağı riskli HPV tipləri zil yaradır. Zil də ümumiyyətlə 6-11 tiplə əlaqəli olan bir patologiyadır. Həm genital, həm qırtlaqda və bəzi subklinik HPV infeksiyalarında da bunlar tapıla bilir. Yenə bura baxarsanız, qarın ön duvalının dərisində var. Ərin üzərindəki zilləri görə bilirsiniz. Burada isə baxdığımızda yenə perianal nahiyədə zilləri görə bilirsiniz. Bəzən isə doğuş yolunu blokadiya alan büyük bir ölçüye çata bilir ki, bu zaman xəstələrə normal doğuş imkanı verilmir və artıq onlar keysəriyyə kəsiylə ana ola bilirlər. Bu da digər vulvar kandilomu kombinatumdur ki, HPV-nin aşağı riskli tipləri ilə əlaqəlidir. Siqaret çəkmənin mexanizmi ola bilər ki, HPV-nin klirensini, təmizlənməsini dəyişdirə bilir. Reproduktiv davranış, az öncə dediyimiz kimi erkən yaşdan doğuş eləmək, cinsi partnerların düzgün seçilməməsi, erkən cinsi həyata başlamaq, bunların hamısı HPV-nin yoluxması ilə əlaqəli patogenetik yollar. Ümumiyyətlə, insan papilloma virusu uşaqlıq boynunda uzun illər latent qala bilir. 10-20 il səssiz qalan vakalar bildirilmişdir ki, bunların xəstəlik törətdiyi yer əsasən yastı hüceyrəli sahə ilə silindrik epitelin birləşdiyi yer var ki, ona transformasyon zonu deyilir ki, transformasyon zonasından başlayır. Və HPV infeksiyasının özünə məxsus bəzi patogenetik yolları var ki, onların bəzilərinin üzərinə dayanacağız. Ümumiyyətlə, bu şəkildə baxdığımızda normal serviksdir. HPV ilə infekte olur və HPV ilə infekte olmuş serviks dediyimiz kimi uzun illər səssiz qala bilir. Bu müddətdə əksəriyyəti təmizlənir, normal sağlamlığın bərpa eləyə bilir. Bir hissəsində isə progressiya gedir və xərçəng öncəsi xəstəliyə çevrilə bilir. Bunların da displaziyalar, biz bilirik bunu, cin 1, cin 2, cin 3. Bunlarda da bəzən regressiya əldə edilə bilir, yəni gözləmək də bunların sağaldığı görülür. Bəzən isə progressiya davam edir və invaziv karsinomiyaya keçir. Ona görə ki, bugünkü əlimizdəki müayinə modalitələri bu həmin süreci kontrolda saxlamağa imkan verir. Ümumiyyətlə, bunların Y6-Y7 onkogenləri vasitəsilə aktiv olan və burada az önce sonra göstereceğimiz RB ve PR3 vardı ki, bunlar her ikisi tümör süpresör genlerdir. Hemen tümör süpresör genleri Y6 ve Y7 vasıtasıyla blokadiye alınır ve bunların bloklanması, degradasiya olunması gelir hücrede regülasiya sistemlerinin pozulmasına ve immortalizasiyaya getirip çıxarabilir. Ve bu değişikliklerin hamısı əvvəlcə aşağı dərəcəli, yüksək dərəcəli xərçəng öncəsi səhifədə yaxalana biləcək bir testdə zərurət göstərmişdir ki, burada uzun müddətdir mövcuddur. Bu, 1945-ci ildə Papanikolaou tərəfindən tövsiyə edilmiş Papsimir testi. Burada modern şəklini görürsünüz. Papsimir testi ilə uşaqlıq boynundan yaxma alınır və orada sitoloji müayinədən keçirilir. Orada mövcud atipik dəyişikliklər, atipik hüceyrələr aşkar edilərək bir sonraki biopsiya gərəkliyi və ya təqib gərəkliyi gözdən keçirilə bilir.
Profilaktikasına çox önəm vermək istəyirəm. Əslində profilaktikanı dərsin sonunda da deyə bilərdim. Amma uzun dərsdir, yorucu dərsdir. Ona görə baştan diqqətinizi buna çəkmək istəyirəm ki, əgər biz düzgün profilaktikaya əməl etsək, invaziv uşaqlıq boynu xərçəngi və ondan yaranan ölümü ciddi azalda bilərik. Ən vacibi hansıdır? İkisini göstərmişik burada. Screening proqramı, bunu ümumi onkologiyanı keçərkən sizə dəfələrlə müzakirə etmişdir. İkinci isə vaksinasiya yoludur. Siqaret çəkməyi dayandırmaq, kontraseptivlərdən bariyer üsulundan istifadə etmək, buna prezervativlərə aid edə bilərik. Çoxlu cinsə arkadaşı olmamalıdır. Diyet faktorlarına önəm verilməlidir. Və həmçinin sünnət proseduru keçirilənlərdə də risk azalmış olur. Amma sizin gələcəkdə həkim kimi ətrafınıza deməyiniz lazımdır ki, vaksinasiya çox önəmlidir, screening çox önəmlidir. Bunlar birincili və ikincili profilaktikaya əməl edərsək, bu rəqəmi ciddi azalda bilərik. Hətta eradikasiya edə bilərik ki, artıq bilirsiniz, tək-tək ölkələr eradikasiya həddinə çatmışdır uşaqlıq boynu xərçənginə. HPV vaksini nədir? Bu HPV-ni aşağı yüksək dərəcəli zədələnmələrə və hətta invaziv xəstəliyə keçməyini, gedişini bloklayan bir vacib vaksindir. Protokola görə 11-12 yaşdakı bütün xanımlara rutin olaraq önərilməkdədir. Bəzi regionlarda artıq 9 yaşında da vurulabilir diye tövsiyeler var. Eğer 11-12 yaşını kaçırmışsa o zaman 13-26 yaş arasındaki genç hanımlarda da peyvənd vurulabilir. Devam edirik. Bunların bir neçə tipi var. Cervarix, Gardasil. En çok istifade olan hazırda Gardasil ve Gardasil 9'du. Bunlar en çok onkogenik tiplere karşı koruyuculuğu göstermiştir. Ve gelecekte neyi değişebiliriz bunları ileyerek? Eğer düzgün vaksinasyonu yaparsa, screening'e yerine getirsek, erken diagnostikaya getirip çıkarabiliriz. Ve hemçinin erken diagnostika vasıtasıyla radikal cerrahiyeden daha az radikal cerrahiye keçid ola bilər ki, bunların da xəstələrdə daha rahat tolere edilməsi əldə edilir. Hətta bütün bunları sırasıyla əməl edilərsə, gələcəkdə eradikasiyası da mümkün olan bir xəstəlikdir. Sonra patoloji anatomiyasına keçmək istəyirəm. Ümumiyyətlə, uşaqlıq boynunun xərçənginin patoloji anatomiyasında makroskopik olaraq gözlə görünən 3 forması olur. Egzofitik forma ən çox yayılan formadır. Bunlar qanamağa meyilli olur. Güzgüyle muayene ederken rahatlıkla görülebilir. Bazen uşaqlıq boynunun adenokarsinoması endoservikal kanala doğru yayılır ki buna fıçı yani çellek şeklinde formalaşmış bir uşaqlıq boynu xərçəngi görebiliriz. Bazen infiltratif tümör olur ki bu zaman çok sert daş gibi olur ve çok az kısmında horaları görebiliriz. Üçüncü isə ülseratif formada görürsünüz burada. Burada isə artıq tümör mövcud olduğu yeri ve etrafını dərin yara şeklinde zədələnmiş olabilir. Mikroskopik olarak patoloji anatomiyası bir neçə alt tipi var. Ama biz esas üzerinde duracağımız bugün iki tipti. Yastı hüceyrəli uşaqlıq boynu xərçəngi bu ümumi populyasiyanın uşaqlıq boynu xərçəngi diaqnoz qoyan xəstələrin 70%-ində rast gəlinir və HPV 16 ilə yaxın əlaqəlidir. İkinci isə 25% ehtimalla rast gəlinən adenokarsinomadır ki, bu da HPV 18 ilə daha çox əlaqəlidir. Və bunların da alt tipləri var. Görürsünüz böyük keratinizə olan hüceyrələr, kiçik hüceyrəli və verrukoz. Bu bəzən zillə qarışdırılır, zillə bənzəyir. Onun için dikkatli olunması lazımdır. Mütləq patostoloji təsdiqin göstərməliyik. Adenoskvamozda həmi adenokarsinoma, həm də skvamoz karsinoma komponentləri birlikdə olabilir. Daha az rast gəlinən isə mezenximal şişlərdir.
Gardner doktorunun şişleri de görülebilir veya bir daha metastatik şişler olabilir ki bunlar bugünkü dersimizin mövzusu değil. Burada görürsünüz ülseratif uşaqlıq boynu xərçəngi, burada isə egzofitik polipoid şəkildə aşağıya doğru prolev olmuş şişlərdir. Metastaz verməsinə gəlincə 3 yolu var. Birbaşa metastaz qonşuluq yoluyla, ikincisi limfogen metastazdır, üçüncüsü isə hematogen metastazdır. Birbaşa yayılım təbii ki qonşuluğuna görə uşaqlıq yoluna, uşaqlığın cisminə, aşağı segmentinə, miometriuma, həmçinin parametriuma və parametrium vasitəsilə də çanağın yan divarına qədər şiş uzana bilir. Buna deyilər yerli invaziya, birbaşa invaziya edə bilir. İkinci isə limfatik yolundan ən çox paraservikal limfa düyünlərini tutur ki, bunlarda tutulma 70%-ə yaxın olur. Burada obturator, hipogastrik, eksternal ilyak limfatik düyünləri daxildir. Üçüncü isə hematogen yolla ən çox qaraciyər, asreylə də ağciyərə və sümüklərə metastaz verə bilir. Baxın, limfatik metastazın da örnək versək, uşaqlıq boynunun həmən yanında parametriyal limfa düyünləri var ki, bunlara metastaz vermə ihtimalı çox yüksəkdir. Xəstələrin 77%-ində burada görülmüşdür. Həmçinin qonşuluq yolu ilə presakral nahiyə vardır ki, oma burnunun ön tərəfində, orada da 23% sıxlıqda görülür. Sonra isə hipogastrik, yəni daxili qalça arteriyası boyunca, xarici qalça arteriyası boyunca 31-27% sıxlıqla limfatik metastaz görülə bilir. Təbii ki, klinik mərhəliyə görə çanaqda və paraortal limfa düyünlərində metastazın rast gəlmə tezliyini təxmin edə bilirik. Belə ki, birinci mərhələdə çanaqdakı limfa düyünlərində 15-20%-dirsə, paraortal limfa düyünlərində 6,3%-dir. Üçüncü mərhələdə isə çanaqdakı limfa düyündə 50%, paraortik limfa düyünlərində isə 30%-ə yaxındır. Ona görə mərhələ artdıqca limfatik tutulumda riski artır. Mərhələlərinə gəlincə FIGO sistemi ilə mərhələndirilir. 2018-ci ilin təxminən payız aylarında dəyişilmiş bir mərhələndirmə sistemidir. Birinci mərhələdə xəstəlik uşaqlıq boyununa məhduddur. İkinci mərhələnin A və B hissələri var. Vaginanın yuxarı hissəsinə yayılıbsa 2A, amma parametriumə yayılıbsa onda 2B hesab edilir. Üçüncü mərhələdə özü bölünür və 3A'da vaginanın aşağı 3-də 1-inə qədər uzanır. 3B'də pelvik yan divara qədər uzanır və ureterləri də tam blokladığı üçün funksiyasını itirmiş hidronefrotik vəziyyətdə xəstələr gəlir. 3C'də isə artıq limfa düyünlərinə metastazdan söhbət gedir ki, 3C1'də çanaqdakı limfa düyünlərində, 3C2'də isə paraortik limfa düyünlərində metastaz vardır. 4A yenə lokal xəstəlikdir. Burada öndə sidik kisəsinə, arxada düz bağırsağa yayılıbdır. 4B'də isə uzaq orqanlara artıq bronxiyal, qaraciyər, ağciyər sümükləri aid edə bilərik. Klinikasına gəlincə diqqətlə qulaq asın, burada önəmli ipucuları var. Xəstələr adətən çox doğurmuş olur. Həmçinin xəstələrin yaşı çox yaşlı olmur. 45-55 yaş arası olur. Və erkən yaşda doğurmuş, 20 yaşından öncə doğum yapmış xanımlar olur. İlk simptomu anormal vaginal qanaxmadır. Xüsusən də ilişki zamanı, yəni kontakt qanamaları olur xəstələrin. Sonra isə xəstələrin digər şikayətləri bol, suylu, ət suyuna bənzər, qoxulu, yıxantı kimi bol vaginal axıntıları olur. Və bu vaginal axında, yenə də dedim ki, koitusdan və duşdan sonra daha da artdığını xəstələr qeyd edir. Təbii ki, bu mərhələdə xəstələrin çoxu yerli və ya qeyri-spesifik müalicələrdən yararlanmağa çalışır və xəstələrdə gecikmiş simptomlar inkişaf edir. Bunlara aid də artıq bel ağrısı, sidik axarları bloklandığı üçün artıq hidronefroz,
Ve sinirler sıkıldı uzun. Sinir ağrısı aşağı etrafta ayaklarda ödem, şişkinlik olabilir. Diz uriya, hematuria, rektal kanama gibi şikayetlerle olabilir. Bazen ise preterminal vaziyette gelir hasta, yani masif kan akımı olur. Her iki böbrek çatışmazlığı inkişaf edilir. Üremiye, üremik konuya kadar ilerlemiş hastalar gelebilir. Diagnostikasında tabii ki vajinal muayene çok önemlidir. Mütləq vajinal muayene edilmelidir. Burada hem spekulumdan baxış, hem de palpasiya edilir. Sonra ise rektal muayene, rektal tuşu da diyebilirsiniz. Çok vaciptir. Çünkü servikstaki tümörün mobil olduğu, rektuma invaziye edip etmediği, parametriyel tutulumun olup olmadığı rektal muayene zamanı belli olur. Daha sonra ise hastalar çok zaman tabii ki bu muayeneler dözebilir, icazə vermir. O zaman narkoz altında, ümumi anesteziya altında da muayene eləyə bilərsiniz. Radioloji görüntüləməyə gəlincə artıq MRT muayenesi, çanağın MRT muayenesi gold standarttır. Ve bir çox muayenelerin yerini almıştır. Kitaplarınızda bunları görebilirsiniz. Pyelografiya, diğer KT, sistoskopya, rektosigmoidoskopya. Artık indiki müasir günümüzde pelvik MRT bunların çoxuna ihtiyacı ortada kaldırmıştır. Ve hastalarda döş kefesinin röntgeni mütləq olunmalıdır. Ve çünkü ağciyarda metastatik alametlere şüphe varsa o zaman KT'ye ihtiyaç görülür. Ve tabii ki bu muayeneler zamanı şüpheli görülen nahiyeden kolposkopiya veya direkt birbaşa biyopsiya alınmalıdır ki morfoloji təsdiqini tapsın. Size MRT görüntülerinden bahsetmek istedim. Burada görürsünüz uşaqlıqdır. Ön tarafında anatomiyadan bilirsiniz CT kisəsi yerleşir. Arxada isə düz bağırsağı görürsünüz. Bu sarı ilə çizdiyim isə tümördür. Arxada posterior fornix invaziya etmişdir. Öndə sidik divarını itələmişdir şiş. Və aşağıda isə vaginaya doğru prolob olmuş bir tümörü görə bilirsiniz. Yenə burada uşaqlığı görürsünüz. Öndə sidik kisəsini görürsünüz. Və vaginaya doğru və uşaqlıq boyunu tamamen tutan büyük tümörü burada görə bilirsiniz. Yine başka bir şekil kırmızı xəttlə çizmişik. Uşaqlıq boynundan kaynaklanan büyük bir tümörü görebilirsiniz. Burada ise getirseniz bu şekilde göstereceğim. Parametriyel invaziya var ki bu çox zaman ameliyatı gedişini çətinləşdirir ve hatta çox mərkəz ameliyat etmir. Yine burada uşaqlıq boynuna məhdud hastalığı görürsünüz. Burada yine polipoid bir tümördür. Aydın şekilde görünür. Burada vaginaya doğru prolobe da vaginan dolduran uşaqlıq boynu şişini görürsünüz. Burada ise yerli yayılmış uşaqlıq boynu xərçəngidir. Ve sidik kisəsinin divarın infiltre eləmişdir. Ve hatta sidik kisəsinin invaziya var deyə bilərik. Görüntüləmədə yenə üzərində çox durmayacağım. Əsas görüntüləmə müayinəmiz döş qəfəsinin röntgeni, pelvik MR'dır. Bunlarda əgər şübhəmiz varsa o zaman KT informativ deyilsə və xəstənin təbii ki maddi durumu da çox önəmlidir burada. PET KT tərcih edilə bilir. Məsələn, bəzən bunun bize çok büyük yol gösterir. Zaten bu bizim bir hastanın görüntüsüdür. Ameliyat öncesi çektiğimiz PET KT zamanı bizim radyolog kolleganın bize verdiği bir grafikti bu. Burada görürsünüz eksternal ilyak damarın damarların etrafında təxminən 5 santime yakın tümoral implant görülür. Bu ise ameliyatın gedişinden görüldüğü kimi həmin ətrafdakı böyümüş limfa düyünləri çıxarılmışdır. Damarlar isə sərbəstləşdirilmişdir. Tamamen boşaldılmış vəziyyətdə görə bilirsiniz.
O sidik axarıdır, ilyak damarı çarpazlayıb aşağıya doğru gedir. İndi isə müalicəsindən bəhs edeceğim, nəziz tələbələr. Müalicəsi, şua müalicəsi, cərrahi müalicə və xemoterapiyadan ibarətdir. Şua müalicəsi uşaqlıq boynu xərçənginin əsas müalicəsidir, fundamentidir, müalicənin təməl daşıdır. Cərrahi müalicə seçilmiş xəstələrdə tətbiq edilir ki, ən çox istifadə olunan cərrahi əməliyyatlar radikal histerektomi və limfodiseksiyadır. Cərrahi əməliyyatın fərqliliyini başa düşmək üçün bu şəklə diqqətlə baxın. Bu panoramik üstdən görüntüdür. Düz bağırsağı görürsünüz, uşaqlığı görürsünüz. Uşaqlıqdan yana doğru uzanan radial xəttlər var ki, burada qara nöqtələrlə göstərməyə çalışmışam. Bu hissənin adı parametriumdur. Məsələ orasıdır ki, sidik axarı eksternal ilyak damarı çarpazladıqdan sonra çanağa girir və parametriumun içərisindən keçmək məcburiyyətindədir. Bu işin parametrium və ureterin içərisindən keçməsi həmən bu radikal histerektomi anlayışını doğurmuşdur və radikal histerektominin texnikası da bundan qaynaqlanır. Burada diqqətlə baxarsınız, sidik axarı ilyak damarı çarpazlayır və gelir sidik kisəsinə daxil olur. Sarı ilə rəngləyib göstərməyə çalışmışam. Burada sidik axarın mütləqə diseksiya edib ayırmağımız şərtdir. Çünki parametriumu çıxarmalıyıq. Niyə? Demişdik ki, parametriumda limfa düyünləri, limfatik metastazlar 70% halda parametriumdakı limfa düyünlərində olur. Parametriumu ayırmaq üçün sidik axara askıya alınır və parametrium bu şəkildə diseksiya edilir və sonra isə parametrium gördüyünüz kimi lateral tərəfdən kəsilir, sidik axarın üzərindən içəriyə doğru aşırılır və beləliklə sidik axarı sərbəstləşdirir, parametrium isə çıxarılmağa nail olur. Bu əməliyyatı Ernest Wertheim ileri sürmüşdür və bu bugünə qədər də adı çəkilən bir görkəmli alimdir və onun əməliyyatı 1898-ci ildə icra eləmişdi ilk radikal əməliyyatın və o vaxtlar təbii ki mortalitesi çox yüksəkdir. Yəni düşünün, mortalite 40%-ə yaxın idi, yəni bu əməliyyatın ölüm törətmə faizi 40% idi və ilk 29 əməliyyatında bu mortalite ilə getmişdi. Təbii ki, sonralar texnikanı dəyişmişdir. Daha az ölüm faizi verməyə nail olmuşdu. 1920-ci ildə 100 il öncə də bilirsiniz ki, bugünkü üçün yaşadığımız pandemiyadan bir olmuşdur. Bu influenza, İspan qribi deyirlər. İnfluenza pandemiyası zamanı 55 yaşında dünyasını dəyişmişdir və Viyana'da məzarı hələ də qorunmaqdadır. Sonra isə Yaponiyada 2007-ci ildə Kyoto təsdifatı irəli sürülmüşdür. Kerley Moro sınıflaması deyirlər. 2008-ci ildə artıq yayınlandı, ədəbiyyata girdi. Tək-tək bunların üzərində dayanmayacağım. Və Kyoto təsdifatına görə bugün istifadə elədiyimiz bizim tip C deyirik buna. Ondan əvvəl tip 3 histerektomiya deyirdik. İndi tip C histerektomiya deyirik. Bunun tip C1-də sinirlər qorunur və xəstədə sonra sidik kisəsinin atoniyası, bağırsaq atoniyası olmur. Tip C2-də isə bu sinirlər qorunmadığı üçün xəstələrdə atonik problemlər yaşana bilir. Təbii ki, bunların fərqli adları var. Radikal histerektomiya deyə bilirik, tip 3 deyə bilirik, tip C deyə bilirik. Amma hələ də klassik adı Wertheim Neyis əməliyyatı kimi ədəbiyyatlarda görünür. Əməliyyatın görüntüsü bu şəkildə olur. Görürsünüz, parametrium ayrılıb, sidik axarı sərbəstləşdirilən sonra bu şəkildə parametrium çıxarılır. Bu da digər bir əməliyyatda görüntüdür. Yenə də vaginanın yuxarı hissəsi çıxarılmışdır. Sağlam cərrahi səhvələrdə çıxmaq üçün və parametrial toxuma çıxarılmışdır. Bunların hamısı bizim öz klinikamızda icra edilmiş əməliyyatlardır.
Bir müddət minimal invaziv cərrahiyyə də uşaqlıq boynu xərçəngində tətbiq edilmişdir. Laparoskopiya və robotik. Amma sonraki çıxan çalışmalarda bunun uzun vədədəki nəticələrinin açıq əməliyyətə görə daha pis olduğu görüldü və bu qənaətə gəlindi ki, artıq minimal invaziv cərrahiyyəni tərk etmək lazımdır. Bu sadəcə diqqətli olun, uşaqlıq boynu xərçəngi üçün keçərlidir. Uşaqlıq cisminin xərçəngində laparoskopiya yenə də tətbiq edilir. Bir sonraki dərsimizdə onunla müzakirə edəcək. Yəni, hazırda standart və tarixi yanaşmaların hamısını göz önünə alsaq, açıq əməliyyat uşaqlıq boynu xərçəngində tövsiyə edilir. Kifayət qədər ağır əməliyyatı sayılır ginekoloji-onkologiyanın. Təxminən 1 litrə yaxın qan itirməsi olur. Sidik axarı ilə uşaqlıq yolu arasında fistul 1-2% ehtimalı rast gəlinir. Sidik kisəsinin atoniyası 4% halda olur və əməliyyatdan sonraki febril fəsadlar da xəstələrin 1/4-ündə görülə bilir. Və limfodiseksiyanı da bəhs etdik. Əvvəlcə anatomiyada göstərmişim, çanaq və paraortal limfa düyünləri regional limfa düyünü sayılır uşaqlıq boyu üçün. Ümumiyyətlə, limfodiseksiya xəstəliyin həmi bizə yayılımını göstərir. Həmi adyuvant müalicəni planlamağa yardım edir. Həm də ki, əgər limfatik tutulum varsa, limfa düyünlərində metastaz varsa və ya mikrometastaz varsa, biz onları çıxarmaqla xəstəyə bir faydamız olur və bunun müalicəvi təsirindən də faydalana bilirik. Kyoto klassifikasiyasında limfodiseksiyanda səviyyələri göstərilmişdir. Birinci səviyyə xarici və daxili qalça damarları boyunca, ikinci səviyyə ümumi qalça damarları və presakral nahiyə, üçüncü səviyyə aortik inframezenterik, dördüncü səviyyəsi aortik infrarenal olur. Biz praktikada bugün uşaqlıq boynu xərçəngi üçün əsasən level 3 daxil edirik. Bəzi hallarda level 4-ə çıxa bilirik. Level 4-ü ən çox biz yumurtalı xərçəngində edirik. Amma burada baxsanız level 4-dür bu. Parakaval, paraortik nahiyə boşaldılmışdır. Aortanın bifurkasiyası görünür. Burada isə sol renal ven bu 4-cü leveli göstərən bir anatomik strukturdur. Bu isə level 2-ni göstərir, ümumi qalça arteriyasını göstərmişim. Bəzən xəstələr cavan yaşlı olur və fertilite qoruyucu əməliyyat istəyir, fertilite qoruyucu müalicə istəyir. Fertilite qoruyucu nə deməkdir? Yəni, xəstənin ana olma şansını əlindən almayan yanaşmadır. Bunun üçün təbii ki, seleksiya kriteriyalarına çox önəm verməliyik. Hər xəstəyə bunu tətbiq edə bilməliyik. Birinci, reproduktiv yaş önəmlidir. 40 yaşın altında olmalıdır. Olmadı, yəni xəstə çox israr edərsə 45 yaşa qədər bunu biz subyektiv dəyişə bilərik. Əgər ana olmaq istəyi varsa, yəni 3-4 övladı var, amma riskə gedir, yenə də mən fertilitə qorucu cərrahi istəyirəm deyirsə, biz onu etmirik təbii ki. Və histoloji tipi də çox önəmlidir. Yastı hüceyrəli və adenokarsinom olmalıdır. Daha pis prognozu hüceyrə tipi olarsa, neyrondokrin şiş, kiçik hüceyrəli, o zaman biz fertilitə qoruyucu yanaşmadan söhbət aparmırıq. Limfatik metastaz olmamalıdır, limfovaskulyar invaziya negativ olmalıdır, mərhələsi olduqca erkən mərhələ olmalıdır və s. Bunlar ciddi seçim tələb edən xəstələrdir və ən çox istifadə edilən abdominal radikal traxelektomiyadır və bu nə deməkdir? Bir sonraki slaytda göstərəcəm. Digər növləri isə konizasiya, həmçinin lip prosedurunu göstərə bilər. Konizasiya bu şəkildə skalpellə soyuq şəkildə kəsilərək çıxardılır. Buna konizasiya deyilər. Digər isə lipdir. Yenə də elektrikli elektrokoaguliyator bıçağı ilə kəsilərək zədələnmiş sahə geniş sərədlə götürülür. Daniel Dargent radikal traxelektomiyanı irəli sürmüşdür və gördüyünüz kimi vaginanın yuxarı hissəsi, parametrial toxuma
tümörlə bərabər çıxarılmışdır. Ümumiyyətlə, burada baxarsınız, uşaqlıq arteriyası bağlanılır. Uşaqlıq diseksiya edilir. Daha sonra parametrium, parakolpium və vaginanın yuxarı 3-də 1 hissəsi, heç olmaya 1,5 cm çıxarılır. Sonra isə istmusa sorulmayan dikiş qoyulur. Burada daha yaxşı görülür. Ardından isə bu sorulmayan dikişlər də qoyulan. Sonra isə vagina ilə uşaqlıq arasında anastomoz yaradılır. Burada gördüyünüz kimi radikal parametri öptümüyanın sxematik və əməliyyat görüntüsünü göstərə bilirik. Adyuvant riskin dəyərləndirməsi. Deyək ki, xəstə gəldi yanımıza, seçdik, radikal histerektomiya elədik. Xəstənin patohistoloji cavabı çıxdı, gəldi yanımıza. Biz nə etməliyik? O zaman təbii ki, adyuvant risk müəyyən edilir və şua müalicəsi və kimyəvi dərman müalicəsinin qərarı asılıdır burada. Burada 3 ədəd üçün qırmızı işarə eləmişəm, diqqət edərsiniz. Əgər cərrahi rezeksiya kənarı sağlamdırsa, parametriumda tutulum yoxdursa, limfa düyünlərində metastaz yoxdursa, bunlar xəstənin proqnozunu ciddi yaxşılaşdıran faktorlardır. Bunlar yüksək riskli kriteriyalar sayılır. Bir də orta riskli kriteriyalar var. Bura isə limfovaskulyar invaziyadır, stromal invaziyanın dərinliyidir və şişin ölçüsüdür. Bunlara Sedlitz kriteriyaları deyilər. Yəni, 3 böyük, 3 kiçik kriteriya var ki, bu kriteriyaların vəziyyətinə görə artıq xəstənin adyuvant müalicə şəkli müəyyən edilir. Bunu az öncə qeyd etdik. Limfa düyünü, cərrahi kəsik kənarı, parametriya invaziya, bunlar şua müalicəsində birbaşa göstərişdir. Bəzən isə xəstədə yerli yayılmışdır. Sidik kisəsinə düz bağırsağa yayılıb, uzaq orqanlarda metastaz yoxdur və ya xəstədə residiv xəstəlik var. Daha öncə uşaqlıq boyunu xərçənginə görə əməliyyat olub və ya şua müalicəsi alıb. İndi yerli residiv var. O zaman ekzenterasiya əməliyyatına ehtiyac olur. Ekzenterasiya bu şəkilə baxsa, sidik kisəsi, uşaqlıq və düz bağırsağın çıxarılması proseduridir, total ekzenterasiya və xəstə daha sonra sidik yaxarlarının ağızlaşdırıldığı urostoma, yoğun bağırsağın çıxarıldığı kolostoma ilə yaşamaq məcburiyyətində qalır. Olduqca ağır bir əməliyyatdır və çox az mərkəzdə icra edilir. Bunun üçün seçim kriteriyalarını çox yaxşı təyin etmək lazımdır. Əvvəla xəstə gənc xəstədirsə və distant metastazın olmadığını dəqiqləşdirməliyik. Sonra isə xəstədə santral nüksüsə, yəni çanaqda sümüklərə qədər uzanan yan divarlarda tutulum yoxdursa, əvvəlcə şua müalicəsi alıb və ya cərrahi olub ardından şua müalicəsi alıbsa, yəni bir sözlə, başqa şansı yoxdursa artıq ekzenterasiya bir seçim kimi qabağımıza çıxır. Çalışmalar deyir ki, düzgün seçilim aparılarsa, xəstələrin 75-90%-ində təmiz cərrahi rezeksiya kənarı ilə əməliyyat bitə bilər. Təbii ki, bu cür böyük əməliyyatın ölüm faizi də yüksəkdir. Xəstələrin 3-5% əməliyyatdan sonra itirilə bilir. Və əgər düzgün seçilmiş və düzgün aparılmış bir əməliyyatdan söhbət gedirsə, xəstələrin tam sağalma şansı 50%-ə yaxındır. Tam sağalma. Qalan 50%-ində isə müəyyən müddətdən sonra 2 il ola bilər, 3 il ola bilər, 1 il ola bilər. Təzədən residiv olur ki və o residiv səbəbi ilə də dünyalarını dəyişirlər. Təkrar demək istəyirəm, çox yaxşı seçilməlidir. Və kim ki artıq ölümlə üz-üzədir, başqa şansı yoxdursa, o zaman ekzenterasiya şansı verilməlidir. Ekzenterasiyadan öncə yenidən biopsiya ilə təsdiqlənmək lazımdır. Bu, bir çalışmanın nəticəsidir. 200 xəstəni alıblar. Çalışmaya 100 xəstədə metastaz olduğu üçün kənara qoyulub, 100 xəstədə isə davam ediblər. Bunların 50-si
Exenterasia uğurla icra edilmiştir ki onların 15-25'i tam sağalmıştı, 20-25'i ise hastanın tekrarlamasından dünyasını değişmiştir. Görürsünüz yani seçilmesine bakmayarak yine 100 hastanın 50 faizi ameliyat zamanı unresectable tapılarak ameliyat sonlandırılmıştır. Total exenterasiya nedir? Gördüğünüz gibi küçük çanağı tamamıyla çıkarırlar. Sidik kisesi, vagina, infralevator olarak düz bağırsak, rektosigmoide kadar bütün hamsı kenarlaştırılırsa buna total egzenterasiya deyirler. Anterior egzenterasiyada ise rektum korunur. Uşaklık, vagina, sidik kisesi, öndeki anatomik strukturlar çıkarılır. Yine de burada görürsünüz ki bazen rektumun bir hissesini korumak olur ki bu hastalarda anastomoz ile hastanın defekasiya aktı spontan vaziyette saklanılabilir. Tabii ki bu ameliyatlardan sonra hususen anastomoz koyulmuşsa bunlara koruyucu maksatla büyük piylik mədənin aşağı kənarından bir hissəsi ayrılarak kiçik çanağa ayaqçı, damar ayaqçı üzerinde yönlendirilir. Ve burada hem boş çanak sindromunun olmasının karşısından hem de anastomozun kaçak riskini nispeten azalttığını gösterir. Hastanın vəziyyəti bu cür olur. Çünkü hem aralıq nahiyəsində işleyirlər, hem de abdominal işleyirlər. Sonra ise ameliyatın rekonstrüksiya hissəsində ise nazik bağırsaqdan iliyal kondüit düzeldirler ve sonra sidik axarları stent vasitəsilə həmin iliyal kondüitdən dışarıya yönlendirilmiş olur. Yine de deyirəm, seçim düzgün aparlarsa hastanın tek şansı egzenterasiya olabilir. Gördüğünüz gibi bu da diğer bir görüntüdür. Uşaqlıq, sidik kisəsi, vagina, aralıq nahiyəsi tam çıxarılıb. Burada arxa egzenterasiyada sidik kisəsi korunmuştur. Uşaqlıq, vagina, rektumun çıxarıldığını göstərən bir şəkildir. Aralıq nahiyəsi rekonstruksiya olunur. Kolostoma, urostoma ilə əməliyyatı sonlanmasına nail edilir. Əgər mərkəzi nüksdürsə və xəstəliksiz dövrü 6 aydan çoxdursa, şin ölçüsü kiçikdirsə, çanaq yan divarına fiksasiya yoxdursa, bu xəstələrdə proqnoz daha yaxşıdır və egzenterasiyadan çox fayda görə bilir. Proqnozuna gəlincə, ümumi uşaqlı boyunlu xərçəngin proqnozda birinci mərhələdə 5 illik sağalma 80-95% arasında dəyişir. İkinci mərhələdə 60-65% arası dəyişir. Üçüncü mərhələdə 33-38% arasında dəyişir. Dördüncü mərhələdə 17%, 4A'da, 4B'de isə 9% kimi olduqca aşağı konsentrasiyadadır. İndi də sizə iki əməliyyatımızın gelişini göstereceğim. Bizim xəstəxanada həyata keçirilmiş bir əməliyyatdır. Gənc bir qızdır, 30 yaşında, evlidir, iki uşağı var. Uşaqlıq boyunu xərçənginə görə əməliyyat edilir. Pelvik limfadiseksiyadan sonraki vəziyyət presakral nahiyə limfadenlərindən azad edilmişdir. Hər iki tərəfdə askıya qoyduğumuz sidik axarlarıdır. Ortada burada gördüğünüz xarici qalça arteriyası, daha sonra xarici qalça venası, aşağıya doğru obturator fossadadır. Obturator siniri görürsünüz. Çanaqdaki anatomik strukturlar diseksiya edilmədən bu əməliyyatı icra etmək mümkün deyil. Sidik axarını hazırda görürsünüz. Sidik kisəsinə giriş yerinə qədər diseksiya edilərək sərbəstləşdirilmişdir. Yenə qarşı tərəfdə eyni şəkildə əməliyyatın gedişini görə bilərsiniz. Digər bir əməliyyat isə sizə göstərəcəyimiz egzenterasiya proseduru və həmin perineal hissə işlənilir. Tümörün çıxan hissəsini sizə göstərəcəm. Görürsünüz, həmin perineumdan
Vagina, anus. Tamamıyla egzenterasi ameliyatını sonra çıkarılır. Bu ameliyatı benim Türkiye'de malum olmuş bir hoca ile beraber hayata geçirmişik. Mürekkep ameliyat olduğu için onu bir gada şeklinde hayata geçirmişik. Sonra rekonstrüksiyon esnasında ilyal kondüit yaradılma skeması. Ameliyatın sonunu size göstereceğim. Burada artık kolostomu, ileostomu formalaştırılır. Ve en sonunda ameliyatın görüntüsü bu şekilde olur. Dikkatinize göre teşekkür ederim.